Ağcabədi rayonunda oğurluğu hadisəsi baş verib. Qala News-un yerli bürosu xəbər verir ki, hadisə Ağcabədi rayon Hindar qəsəbə sakini Mamedov Məhərrəm Ağcabədi rayon polis şöbəsinə ərizə ilə məlumat verib ki, özünə məxsus evindən 2000 manat dəyərində məişət avadanlıqları oğurlanıb. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən aparılan axtarış istintaq əməliyyat zamanı məlum olub ki, Hindar qəsəbə sakinləri Tağıyev Xaliq və tanışı İsmayılov Ruslan qabaqcadan əlbir olaraq hadisəni törədiblər. Hadisəni törədən şəxslər rayon polis şöbəsinin əməkdaşları tərəfindən polis şöbəsinin inzibati binasına gətirilib. Onların üzərinə baxış zamanı Xaliq Tağıyevin üzərindən narkotik vasitə aşkar olunub. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Afam yəndi qardaş. Afam yəndi. Tağıyev Xaliq. Necə həllo? Tağıyev Xaliq. Xaliq? Bax Xaliq, oğurluğu necə planlaşdırdınız? Necə oldunuz ki, məsələn, gedək bu oğurluq hadisəsini ilə? Xoş deyirik mənə danışmaq. Danışmaq istəmirsən? Xoş deyirik o. Bəs oğurladığınız o pulu digər əşyalar nədir? İsmail Ruslan. İsa? Ruslan. Ruslan, bax necə planlaşdırdınız oğurluğu? Nə vaxt girdiniz evə, nə apardınız? Apardığımızı qaytar vermiş. Nə aparmışdınız? Heç bir şey, bir şey. Nə puluydu? Xeyr, pul da deyil. Heyvan idi. Ya qızıl deyil, ya pul deyil, ya da heyvan deyil. Və nə aparmışdınız? Elə bir alminin aynında dedi, qaytar vermiş. Qavqaşıq. Bəs necə oldu ki, planlaşdırdınız? Başdan çıxdıq yolu. Peşmansınız heç olmaz? Bəli. Mən özünüz təqdim edin. Polis şöbəsinin istintaq bölməsinin müstəntiqi polis kapitanı Bayram Bakışat Vahid oldu. Oğlu haqqında məlumat verir. 26 noyabr 2019-cu il tarixdə Ağcabədi rayonu Hindar qəsəbə sakini Mamedov Məhərrəm Qasımov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək 19 noyabr 2019-cu il tarixdən 11 noyabr 2019-cu il tarixə qədər olan müddət ərzində naməlum şəxslər tərəfindən ona məxsus yaşayış yerindən 2000 manat dəyərində məişət avadanlığının oğurlanmasını bildirilmişdir. Keçirilmiş əməliyyat sınaq tədbirləri nəticəsində müəyyən edilmişdir ki, Ağcabədi rayonu Hindar qəsəbə sakini Tağıyev Xaliq Alyaroğlu tanışı İsmailov Ruslan Firdovsu oğlu ilə birlikdə qabaqcadan əlbir olan bir qrup şəxs təşkil edərək qeyd olunan cinayət hadisəsini törətmişlər. 26 noyabr 2019-cu il tarixdə qeyd olunan şəxslər rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılaraq rayon polis şöbəsinə gətirilmiş, onların üzərinə baxış keçirilərkən Xaliqin üzərindən 1134-131 qram narkotik vasitə olan heroin aşkar edilib götürülmüşdür. Pardon.